Ha, fişe kardeş, sahte düşe bilirsin. Ne gayrim? Düşe bilirsin. Neyi? Çatdıq da düşə bilərsən. Ay başma dönüm. Mən maşına mindim ki düşəm də. Kətdən çıxandan biz maşını itəliyirik. Qar- ha, fişə qardaş, çatdıq düşə bilərsən. Nə qayırım? Düşə bilərsən. Nəyi? Çatdıq da düşə bilərsən. Ay başma dönüm. Mən maşına mindim ki düşəm də. Kətdən çıxandan biz maşını itəliyirik. Qar- ay siz Allahınızı. Ha, fişə qardaş, çatdıq düşə bilərsən. Nə qayırım? Düşə bilərsən. Nəyi? Çatdıq da düşə bilərsən. Ay başma dönüm. Mən maşına mindim ki düşəm də. Kətdən çıxandan biz maşını itəliyirik qardaş. Ay siz Allahınızı. Ha, fişə qardaş, çatdıq düşə bilərsən. Nə qayırım? Düşə bilərsən. Nəyi? Çatdıq da düşə bilərsən. Ay başma dönüm. Mən maşına mindim ki düşəm də. Kətdən çıxandan biz maşını itəliyirik qardaş. Ay siz Allahınızı. Ha, fişə qardaş, çatdıq düşə bilərsən. Nə qayırım? Düşə bilərsən. Nəyi? Çatdıq da düşə bilərsən. Ay başma dönüm. Mən maşına mindim ki düşəm də. Kətdən çıxandan biz maşını itəliyirik qardaş. Ay siz Allahınızı. Ha, fişə qardaş, çatdıq düşə bilərsən. Nə qayırım? Düşə bilərsən. Nəyi? Çatdıq da düşə bilərsən. Ay başma dönüm. Mən maşına mindim ki düşəm də. Kətdən çıxandan biz maşını itəliyirik qardaş. Ay siz Allahınızı.